Xırdalanda Bakı Mühəndislik Universitetinin piyada məsafəsində sizlərə belə bir gözəl, qanuni 2 otaqlı, daxili kreditlə mənzil sizlərə çəkib təqdim edirəm. Təqdimatımızı başladım evimizin qonaq otaq hissəsindən. Dəyərli izləyicilər, mənzilimiz gördüyünüz kimi sahibi tərəfindən şəxsi təmir olunub, daxili kreditlə satılır. İlkin ödəniş 59.000 manat, 57 ay, ayda 1387 manat ödəməklə bu mənzilə sahib ola bilərsiniz. Bura evimizin dəhliz hissəsidir, görə bilərsiniz, çox gözəl. Belə bir geniş dəhlizimiz var. Metal olan hər bir hissəsi döşəmədir. Seyf qapı ilə təmin olunub, giriş qapısı və burada yerləşir evimizin yataq otağı. Otaqlar kvadrat ölçüdədir, çox gözəl evimizin proyekti var. Yataq otağından da, mətbəxdən də eyvanımıza giriş-çıxış mövcuddur. Alıb rahatçılıqla da 500 manata, 550 manata əşya qoyub kirayə verə bilərsiniz. Çünki çox əlverişli yerdədir. Burada yerləşir sanuzel, görə bilərsiniz. Aksesuarlar quraşdırılıb, tam təchizatlı işləki vəziyyətdədir. Ümumi sahəsi 79 kvadrat metr. Demək olar ki, 80 kvadrat metrdir. Burada yerləşir evimizin mətbəx otağı. Mətbəx otağımız çox genişdir. Demək olar ki, bir qonaq otağı boydadır. Baxın, dəyərli izləyicilər, çox möhtəşəm bir mənzildir və eyvanımıza giriş-çıxış var. Dediyim kimi, ilkin ödəniş 59.000 manat, ayda 1387 manat ödəməklə